Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 27 noyabr tarixli sərəncamları ilə təsdiq edilmiş Azərbaycan Respublikasında mənşə zorakılığı ilə mübarizəyə dair strategiyanın həyata keçirilməsi üzrə 2020-2023-cü illər üçün fəaliyyət planı və uşaqlara dair strategiyanın həyata keçirilməsi üzrə 2020-2025-ci illər üçün fəaliyyət planında nəzərdə tutulmuş tədbirlərin icrasından irəli gələn məsələlərin müzakirə olunması məqsədi ilə onlayn qaydada tədbir keçirildi. Tədbir fəaliyyət planları üzrə icraçı və tövsiyə olunan qurumların rəhbər vəzifəli şəxslərinin iştirakı ilə baş tutdu. Belə ki, tədbirdə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova, Baş nazirin müavini Əli Əhmədov, Ombudsman Səbinə Əliyeva, Təhsil nazirinin müavini Firudin Qurbanov, Əmək və Əhalinin Sosial Müdafiəsi nazirinin müavini Hidayət Abdullayev və Bakı Şəhər İcra Hakimiyyəti başçısının müavini Fiduma Hüseynova da iştirak edirdi. Bu planlarda və strategiyada ümumilikdə Azərbaycanda uşaq hüquqlarının etibarlı şəkildə qorunması, bu sahədə olan qanunvericiliyin təkmilləşdirilməsi, beynəlxalq standartlara uyğunlaşdırılması, eləcə də pozulmuş hüquqların bərpası, zərər çəkmiş həssas qrupa daxil olan uşaqların hüquqa əl çatanlığının, müdafiə əl çatanlığının və hər cür dəstək tədbirlərinin həyata keçirilməsini, eləcə də bu sahədəki işlək mexanizmlərin, müasir standartlara uyğun institusional mexanizmlərin təkmilləşdirilməsini nəzərdə tutan müddəalar vardır ki, bunlar çox vacib və yerinə yetirilməsi vacib olan məsələlərdir. Eləcə də digər məişət zorakılıqlarından qaldırılmasına dair milli fəaliyyət planı da təxminən uyğun vəzifələri nəzərdə tutur. Hal-hazırki vəziyyət, yəni pandemiya, fövqəladə vəziyyət, hərbi vəziyyətdə, xüsusi vəziyyətlərdə zərər çəkmiş qadınların və qızların problemlərini həll etmək, onların dərhal müəyyənləşdirilməsi, identifikasiya edilməsi və müvafiq qanunvericilə nəzərdə tutmuş dəstək tədbirləri ilə əhatə olunması ilə bağlı məsələlər bu planın tərkib hissəsidir. Odur ki, biz bu məsələlər ətrafında ki, mövcud vəziyyət, qarşıda duran vəzifələr və bu vəzifələrin yerinə yetirilməsi ilə bağlı üzləşdiyimiz və üzləşə biləcəyimiz problemlərlə bağlı fikir mübadiləsi apardıq və bu planda hər bir qurumun üzərinə konkret vəzifələr qoyulub. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi olaraq biz hər iki plan üzrə əlaqələndirici qurum kimi sərəncama uyğun olaraq müəyyənləşdirilmişik. Hər kəs öz vəzifələrinin nədən ibarət olduğunu bilir, amma ümumi qənaət ondan ibarət oldu ki, biz daha ciddi şəkildə nəzərə alaraq ki, vətən müharibəsinin nəticələrinə görə bizim çox saylı bu sahədə əziyyət çəkmiş insanlarımız var. Həyat səviyyəsi pozulmuş, hüquqları pozulmuş insanlarımız, qadınlarımız, uşaqlarımız var. Onların bu problemləri ciddi şəkildə həllini tapmalıdır. Bu həm cari məsələ kimi, həm də bizim ümumilikdə davamlı olaraq fəaliyyət dairəmizə daxil olan məsələdir. Azərbaycanın dövlət siyasətində uşaqlara dair uşaq hüquqlarının qorunması, onların təhsil alması, sağlam böyüməsi və həyata hazırlanması üçün geniş proqram mövcuddur və həmin proqramın həyata keçirilməsi üçün bir sıra mühüm dövlət qurumları sistemli şəkildə fəaliyyət göstərirlər. İstər uşaqların sağlam böyüməsi üçün Azərbaycanın geniş səhiyyə strategiyasının olması, səhiyyə infrastrukturunun yaradılması və lazımı olan digər tədbirlərin görülməsi, istər uşaqların təhsil alması üçün lazım olan bütün sistemli tədbirlərin həyata keçirilməsi Azərbaycanda uşaq hüquqlarının qorunması ilə ona qədər hesab edirəm ki, fundamental dəyərlərin həm mənimsənildiyini, həm də ardıcı sürətdə həyata keçirdiyinin bariz ifadəsi kimi qiymətləndirilməlidir. Qeyd edək ki, Prezidentin müvafiq sərəncamları ilə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinə fəaliyyət planında nəzərdə tutulmuş tədbirlərin icrasının əlaqələndirilməsi və onların icrasının girişi barədə ildə bir dəfə Prezident İlham Əliyevə məlumat verilməsi həvalə olunub.